Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Allahümme kulli velikel hüccet ibnil Hasan. Salavatuke aleyhi ve ala a'dâih. Fi hâzihis sa'a ve fi kulli sa'a. Veliyen ve hafizan ve qâiden ve nâsiran. Ve delilen ve aynen. Hatta tuskinehu ardaka tav'a. وتمتعه فيها طويلا يا رب الحسين بحق الحسين اشف صدر الحسين بظهور الحجة. Ey İmam Hüseyin'in Rabbi, İmam Hüseyin'in hakkı için İmam Hüseyin'in yaralarına şifa ver, İmam Mehdi'nin zuhuruyla. İyi akşamlar diliyoruz Zehra TV izleyenleri. Buyurun sesiniz Kerbela'da. Lebbeyk ya Hüseyin. Esselamun aleyküm. Esselamun salam ağa, salam. Esselamun aleyküm ya İmam Hüseyin. Esselamun aleyküm ya Ebu Abdullah. Esselamun aleyküm ya Amir el-Meymuni. Esselamun aleyküm hanım Fatime Zehra'ya. Salam olsun hanım Fatime Zeynep'e. Salam olsun hanım Rüqayye'ye. Salam olsun Ali Ekber'e. Salam olsun o oxlamış Ali Əskərə. Salam olsun qolsuz Əbülfəzə. Ağa sen məni öz ziyarətinə dəvət elə. Ağa sənin həsrətindəyik. Ağa bizim üçün dua elə. Ağa ürəyimdə mətləbim var, müşkülüm var. Mənim balalarıma dua elə. Ağa cəmi balalar üçün, mənim də balalar üçün. Ağa səndən hacət istəyirəm, müşkülümüz var. Ağa bizim üçün dua elə. Sağ ol ağa, Allah sana da can sağlığı versin, sana uzun ömür versin ağa. Çok teşekkür ediyoruz. Allah sizleri İmam Hüseyin Aleyhisselam'ın şefaatine nail eylesin. Rabbimiz sizleri inşallah Kerbela hürmetine Kerbela'yı yakından ziyaret etmeyi nasip eylesin. Rabbimiz Hazreti Ebelfeza'mızın eliyle hacetlerinizi, dualarınızı yerine getirsin inşallah. Çok sağ olun, var olun. Buyurun sesiniz Kerbela'da. Lebbeyk ya Hüseyin. Selamünaleyküm. Bismillahirrahmanirrahim. Esselamunaleyküm Fatıma Ebiha Beliha Beniha ve Sül Müstevdefiya Mededi Mahete bi ilmuk. Esselamunaleyküm ya Ebu Abdillah. Eleler vallet hellet fenâk eleyke minne. Selamunaleyküm ve demme bekit ve bekiyenne inlenna. Ve lecalahul ahire lehti müziyatikum. Esselamu aleyhi Hüseyin, Ali ibn Hüseyin, Ali evladul Hüseyin ve ashab Hüseyin. Esselamu aleyke Resulallah. Esselamu aleyke Emir el-Mümine ve Nesir Vesil. Esselamu aleyke Hasan Mustafa. Esselamu aleyke Zeynep-i Kubra. Esselamu aleyke Ali Ekber Ali Esker Hazreti Qasım Hazreti Rüqeyyə. Cəmiyyən şəhid-i şühəda. Esselamu aleyke Sultan Yaşar Xurasan Hasan Ali ibn Musa Rıza Ruhunu Fedaki Rahmetullah Berekat. Esselamu aleyke Ebel Fazıl Abbas. Selam olsun sana Sekka Alemdar. Esselamu aleyke Beygiyatullah Sahbel Esma. Allahümme salli ala Muhammedin ve ala Muhammed ve aczil ferecan. Edrikni yavrum zaman. Edrikni yavrum zaman. Edrikni yavrum zaman. Ya Rabbi Hüseyin ve Hakkı Hüseyin işfi serra Hüseyin zuhur hücceti. Ya Allah ya Rahman ya Rahim ya mugalibeli kulubi sabbet kalbi edrik. Allah çömez olsun. Allah her işi dünyada razı olsun. Sizden sağ olun. Allah sizden de razı olsun. Rabbimiz sizlere de her iki dünyada Ehl-i Beyt Aleyhisselam'ın şefaatini ve ziyaretini nasip eylesin. Allah sizleri var eylesin. Rabbimiz sizleri İmam Hüseyin ağamızın şefaatine nail eylesin. Gönlünüzde ne hacetiniz, ne derdiniz varsa Rabbimiz Hazreti Eberfez ağamızın eliyle yerine getirsin inşallah. Çok sağ olun, var olun. Esselamu alel Hüseyin ve ala Ali ibnil Hüseyin ve ala evladil Hüseyin ve ala ashabil Hüseyin ve ala ensaril Hüseyin ve ala zuvaril Hüseyin. Selam olsun sana ya Hüseyin. Selam olsun nenen Zehra selamullahi aleyhaya. Selam olsun sana ya Hüseyin. Selam olsun kapısı yanan nenemiz Zehra selamullahi aleyhaya. Selam olsun sana ya Hüseyin. Selam olsun. Selam olsun Muhsin'ini şehit veren Hazreti Zehra selamullahi aleyhaya. Selam olsun sana ya Hüseyin. Selam olsun kaburgası kırılan nenemiz Zehra selamullahi aleyhaya. Buyurun sesiniz Kerbela'da lebbeyk ya Hüseyin.
Akşamı selam. Salam olsun sana ya Resulallah. Salam olsun ağam Hüseyn'e. Salam olsun qolları qələmə bəlfəzə. Salam olsun xanım Fatimə. Salam anam. Salam ey hərəm müdafiəsi uğrunda öldürülən Zəhra. Salam ey Vəlinin tək nəfəs ordusu. Salam ey Əlinin Həzrəti Zəhraya Əli. Salam olsun sənə xanım Fatimə Zəhra. Sənin sunan qabırğıya qurban olum ya Fatimə Zəhra. Salam olsun İmam Zaman ağaya, ağamızın gəlişin tezlicə Allahımız təcil etsin. Bizlərə də nəsib etsin, bizlər də görək. Salam olsun xanım Səkinəyə, xanım Rüqayyə, salam olsun Əli Əsgərə, Əli Əkbərə, Cənab Qasimə, salam olsun Azərbaycan Türk şəhidlərinə, Kərbəla şəhidlərinə, salam olsun xanım Zeynəbə. Ağam, hacətimiz, dualarımız var. Allah hacətlərimizi qəbul eləsin, cəmiyyən əsgərlərimizi Allah qorusun, ordularımıza can sağlığı versin, şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə şəfa versin. Xanım Fatimə Zahra xətrinə bütün gəlin gedən qızlarımızı Allah xoşbəxt eləsin, övladları olmayanlara övlad qismət eləsin, verdiyin də bərkəndən versin, mənim əminə balama da verdiyin bərkəndən versin, sağ salamatına, xeyrisinə dünyaya gətirsin, Allah davam etmə də can sağlığı versin, bir-birlərinə mehriban olsunlar, bütün xəstələrə şəfa versin. Çarəsiz xəstələrə, fikirlərə şəfa versin. Xanım balaca Rüqayəmizə bağışlasın. Dilsiz ağzı kəsirləri Allah sevindirsin, qulaqlarını açsın, dillərin versin. Mənim də Səkinəm, Əsmərim onun içində. Nəvələrimə can sağlığı versin ilahi. Allahdan istəyirəm, xanım Fatimə Zana, Əbəlfəz ağamızdan istəyirəm. Allah bütün çarəsiz xəstələrimizə şəfa versin. Mənim alimin muradıma da şəfa versin, gözlərində olan problemlərini götürsün. Allah muradıma şəfa versin, dilsiz ağızlamalarına bağışlasın. Allahımızdan istəyirəm, balaca xanım Səkinədən istəyirəm. Qurban olum ağa, Qarabağ döyüşündə itkin düşən, əsir düşən qardaşım Seymuru istəyirəm. Ölüsü dirisini Allah aşkara çıxarsın. Sizə qurbanım, yalvarım. Mən gözümüz yoldadır, qardaşımızı gözləyirik, ondan bir səs soran yoxdur. Bilmirəm, əsir gedib, şəhid olub, bilmirəm. Ağam, sizə yalvarıram, dua eləyin. Allah bizlərə də nəsib etsin, o Kərbalaya gələ, orada öz dualarımızı, öz salamlarımızı orada verə. Ağa, sizə qurban olum. Allah hamıya can sağlığı etsin, hamının ürəyində olan hacətlərin, duaların qəbul etsin. Bizimkilər də, bizlər də onun içində sağ ol ağam. Allah sizdən razı olsun. Allah sizin də iltimas dualarınızı qəbul eləsin. Çox sağ olun ağam, çox sağ olun. Allah razı olsun sizdən. Allah sizləri var eyləsin. İnşallah Rabbimiz Kərbəla hörmətinə qardaşınız Seymur'u sizlərə sağ salim çatdırsın. Rabbimiz tüm dərdlərinizi, tüm dualarınızı Hazreti Əbəlfəz ağamızın eline yerine getirsin. Allah sizlərə İmam Hüseyin Aleyhisselam'ın şefaatini nail eylesin. Allah sizlərə nənəmiz Zəhra Sələm və Rəhanın şefaatini nail eylesin. Allah sizləri var eylesin. Kərbəla hörmətinə tüm hastalarınıza Rabbimiz şifa versin inşallah. Allah sizləri var eylesin. Selam olsun. Buyurun sesiniz Kərbəlada. Ləbbeyk ya Hüseyin. Salam olsun ağam, salam olsun. Assalamu aleykə ya Əbə Əbədillah. Assalamu aleykə ya ibnə Rəsulallah. Assalamu aleykə ya ibnə Əmirəl-Müminin. Assalamu aleykə ya ibnə Fatimət Zəhra. Assalamu aleykum və rəhmətullahi və bərəkatuhu. Assalamu aleykə ya Ali ibn Musa Rıza. Assalamu aleykə ya Muni İzziyafə. Assalamu aleykə ya Qəribəl Quraba. Assalamu aleykə və rəhmətullahi və bərəkatuhu. Assalamu aleykə ya Xəlifətər Rəhman. Assalamu aleykə ya Sahibə Zaman. Assalamu aleykum ya Şərikəl Qur'an. Assalamu aleykum və rəhmətullahi və bərəkatuhu. Salam olsun sahibə zamanın zuhurunu bizə tezliklə təcil elə. Ya ağam, çox sağ ol. Allah ya Allah, ya ağam, özün kömək ol, ya Rəbbim. Bizə tezliklə Kərbala ziyarəti, İmam Hüseyin ziyarəti bizə qismət elə, ya ağam. Kimin nə münacatı, nə muradı, nə arzusu varsa, onların hamısını tezliklə təcil elə. Sən övladı olmayanlara tezliklə övlad ver. Sən cəmi balaları qoru, ya Rəbbim. İmam Hüseyin xətrinə, Həzrəti Əlinin xətrinə, ya Rəbbim. Ağam, çox sağ olun, ağam.
Allah sizleri var eylesin. Tüm dualarınıza canı gönülden amin diyerek Rabbimiz tüm dualarınızı Hazreti Ebu Fezamızın eliyle yerine getirsin. Allah sizleri var eylesin. Nenemiz Zehra selamun şefaati üzerinize olsun. Hazreti Zeynep selamun aleyhanın ashabından olasınız inşallah. İmam-ı Zaman ağamızın yar-ı ensarından olasınız inşallah. Allah sizleri var eylesin. Ne kadar güzel Kerbela'yı ziyaret edersiniz. Ne kadar güzel selamlar gönderirsiniz. Beynül Haremeyn'e ne kadar güzel dualar gönderirsiniz. Esselamu aleyke ya Ebel Fez. Esselamu aleyke ey Sekka ağa. Esselamu aleyke ey susuz ağa Ebel Fez. Esselamu aleyke ey Etşan ağa Ebel Fez. Esselamu aleyke ya Alemdar Ebel Fez. Esselamu aleyke ya Hüseyin'e feda Ebel Fez. Esselamu aleyke ya kolları kalem olan Ebel Fez. Selam sana ya Ebel Fez. Selam senin evlatlarına. Selam olsun Beynül Haremeyn'de giden Ehl-i Beyt aşıklarına. Selam olsun o Beynül Haremeyn'de yürüyen Hazreti Zeynep selamun aleyhaya. Selam olsun o Kerbela'da çöllerde kaçan Rugeyye'ye. Selam olsun o çöllerde şehit olan İmam Hüseyin yaranlarına. Selam olsun. Selam olsun sana ya Rugeyye. Selam olsun sana ya Sakine. Selam olsun sana ya Ali Asgar. Selam olsun sana ya Habib İbni Mezahir. Selam olsun sana ey Zuheyr. Selam olsun sana ey Eslem. Selam olsun sana. Selam olsun sana ey Ali Ekber. Buyurun sesiniz Kerbela'da lebbeyk ya Hüseyin. السلام عليك يا أبا عبد الله وعلى الأرباح التي حل في فنائك عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار ولا جاء له الله آخر العهد مني لزيارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. Salam olsun sana ey Kerbelanın şahı İmam Hüseyin ağam. Salam olsun sana ey Kerbelanın Fatihi Əbəlfəzl Abbas ağa. Salam olsun sana ey 7 qardaş qarası salan xanım Zeynəb. Salam olsun sana ey xanım Rüqəyyə. Salam olsun sana ey atasının ayağı altında yatan Ali Əkbər. Salam olsun sana atasının qucağında yatan Ali Əsqərə. Salam olsun Kərbəla şəhidlərinə, 72 şühadaya, əsir saralara. Salam olsun qabırğası sınan xanım Fatıma Zəhra salamullahi aleyhə anamıza. Salam olsun İmam Zaman ağamıza. Allah zuhurun təzil eləsin inşallah. Allahım İmam Zaman ağamızın zuhurun təzil eləginən yeryüzün Gülistana çevir ağamızın gəlişi ilə zalimlərin zülümlərinə son qoyginən ilahi inşallah ağamızın zuhurun təzil ilə ağamızın zuhuru ilə İmam Hüseyin ağamızın xanım Fatıma Zəhra salamullahi aleyhanın yarələrinə məlhəm olsun inşallah. Salam olsun sənə ey yer üzünün canişini. Salam olsun sənə ey yer üzünün qurtarıcısı. Gəl ağam gəl, nə olar gəl. Gəl ağam cümlələri bir yola salırıq, amma sən gəlib çıxmırsan ağacan gəl. Gəlişinlə gözlərimizə işıq gəlsin. Gəlişinlə ürəklərimizə fərəh dolsun. Ağacan gəl. Allahım sənə and verirəm Allahlığın xatirinə, 14 Məsum İmamın xatirinə. İmam Hüseyin ağamızın o çox yarələrinə ilahi və Rəbbim Allah Kərbəla yollarını aç, biz yenə gələk ağamızın ziyarətinə inşallah. Ağa, nəzər eyləcinə xəstələrimiz var, müşkillərimiz var, hacətimiz var, çətinliklərimiz var. Ağacan, gəl. Gəl inşallah gəlişindən qəlblərimizi rahatlıq tapsın inşallah. Çox sağ olun ağacan. Allah sizlərdən də razı olsun. Bizə bu fürsəti verdiyinizə görə, bu şəraiti yaratdığınıza görə Allah sizlərdən hər iki cahanda razı olsun. Çox sağ olun. Cümlemizden inşallah. Allah razı olsun. Allah sizleri Hazreti Zeynep selamun aleyhanın şefaatine nail eylesin. Rabbimiz sizleri Hazreti Zehra selamun aleyhanın şefaatine nail eylesin. Kerbela'nın hürmetine Rabbimiz sizleri Kerbela'yı yakından ziyaret etmeyi, ahirette de Kerbela'nın şefaatine nail eylesin inşallah.
Allah sizleri İmam-ı Zaman ağamızın yar ensarından karar kılsın. Çok sağ olun, var olun. İmam Hüseyin aşkınıza kurban. Bu güzel dualarınıza canı gönülden amin diyerek Allah sizleri var eylesin. Selam olsun. Selam olsun Allah'ın kelamı ve ruhu olan Hazreti İsa'ya. Selam olsun Allah. Buyurun sesiniz Kerbela'da lebbeyk ya Hüseyin. Esselamu Aleyküm. Esselamu Aleyküm ya Ebu Abdullah. Esselamu alel Hüseyin ve la Ali ibn Hüseyin ve la evladı Hüseyin ve la ashab-ı Hüseyin. Selam olsun sana ya İmam Hüseyin. Selam olsun sana ya Ebel Feth. Selam olsun sana ya Fatime Zehra. Selam olsun sana ya Hanım Zeynep. Selam olsun sana ya Muhammed Mustafa. Selam olsun sana Fil el-Esker. Selam olsun sana Körpe Rükkayya. Selam olsun sana Körpe Sekine. Selam olsun sana ya sahibe zaman. Selam olsun sana ya sahibe zaman. Allah'ım İmam Hüseyin'in ziyaretin kısmetiyle yakından ziyaret eyle. Ya Rabbim senden istəyirəm. Bütün xəstələrə şəfa verginən, bütün müşkülləri həll eləyəcəkən Allah'ım İmam Hüseyin'e xatir. Ya İmam Hüseyin, ya İmam Hüseyin, ya İmam Hüseyin. Çok teşekkür ederim, sağ olun. Allah razı olsun. Çok teşekkür ederiz. Allah sizleri var eylesin. Allah sizlerden razı olsun. Allah sizleri İmam Hüseyin ağamızın yar-ı ensarından karar kılsın. Allah razı olsun. Selam olsun sana ya Hüseyin. Selam olsun senin evlatlarına. Selam olsun senin ashabına. Selam olsun senin yar-ı ensarına, aşıklarına selam olsun ya Hüseyin. Selam olsun senin Kerbela'na. Selam olsun yanan çadırlarına. Selam olsun o susuz dudaklarına ya Hüseyin. Selam olsun o esşan dudaklarına ya Hüseyin. Selam olsun senin evlatlarına ya Hüseyin. Selam olsun bacın Zeynep'e ya Hüseyin. Selam olsun sana ve senin haremine ya Hüseyin. Selam olsun sana ya Hüseyin. Selam olsun senin ashabına ya Hüseyin. Selam olsun sana ya Hüseyin. Selam olsun senin intikamını alacak olan İmam-ı Zaman ağamıza. Selam olsun sana ya Hüseyin. Selam olsun senin Ebel Fezline. Selam olsun sana ya Hüseyin. Selam olsun senin Ali Ekber'ine. Selam olsun sana ya Hüseyin. Selam olsun senin Gasım'ına. Selam olsun sana ya Hüseyin. Selam olsun senin Ali Yesger'ine. Selam olsun sana ya Hüseyin. Selam olsun senin Müslüm bin Akil'ine. Selam olsun sana ya Hüseyin. Selam olsun senin Rugeyye'ne. Selam olsun sana ya Hüseyin. Selam olsun senin Zülcenah'ına. Selam olsun sana ya Hüseyin. Selam olsun senin haremine. Selam olsun sana ya Hüseyin. Selam olsun o Telli Zeynep'iye'de kocalan Hazreti Zeynep'e. Selam olsun sana ya Hüseyin. Selam olsun senin etrafında dönen meleklere. Selam olsun sana ya Hüseyin. Selam olsun senin ceddin Resul-i Ekrem'e. Selam olsun sana ya Hüseyin. Selam olsun senin baban Emir el-Mu'minine. Selam olsun sana ya Hüseyin. Selam olsun nenen Zehra selamullahi aleyhaya. Selam olsun sana ya Hüseyin. Selam olsun senin nenen Haticetül Kubra'ya. Selam olsun sana ya Hüseyin. Selam olsun senin kardeşin İmam Hasan-ül Müşteba aleyhisselama. Selam olsun sana ya Hüseyin. Selam olsun. Selam olsun senin Kerbela'na ya Hüseyin. Selam olsun senin Kerbela'na ya Hüseyin. Selam olsun. Selam olsun Allah'ın Resulü olan Resul-i Ekrem'e. Selam olsun Allah'ın Resulü'nün kardeşi olmasından dolayı özel bir makama sahip olan Hazreti Ali'ye. Buyurun sesiniz Kerbela'da lebbeyk ya Hüseyin. Canımız sana feda olsun. Selam olsun senin 73 fedalar var ya İmam Hüseyin. Atam anam sana kurban ya İmam ya Hüseyin. Selam olsun senin kolsuz Ebel Fezl Abbas var. Selam olsun senin kolları kalem olan Ebel Fezl var. Ağam sana selam olsun. Selam olsun senin yar yaverler ve selam olsun senin Rükkayya selam olsun. Selam olsun senin
Əbəlfəzl Abbasova, Fəratın kənarında susuzlara su gətirməyə gedən ağama salam olsun sənin. Müdafiəndə duran, mühafizəndə duran, qəbri mühafizə eləyən mələklərə salam olsun. Salam olsun Türkün əskərlərinə. Salam olsun Türkün, Azərbaycanın şəhidlərinə. Allahın salamı olsun xanım Zeynəbin bir gecədə ağaran zülflərinə. Salam olsun. Toyu qanə dönən Qasimə. Salam olsun. Əli Əsbərə, atlar dırnağı altında əzildi. O mübarək cismə şiyələrin qurban olsun. Ya Hüseyin, evlatlarına qurban. Ya Hüseyin, sənin müdafiədə duran bütün əskərlərə salam olsun. Salam olsun sənin anan Zəhraya, xanım Zəhraya salam olsun. Ya Hüseyin, sənin hacətimiz var, müşkillərimiz var, dərdlərimiz var. Allah'a and verirəm sənin hörmətinə, sənin izzətinə, müşkillərimizi sizlərin əli ilə həll eləsin inşallah. Müharibə odalığı göstərməsin day, inşallah. Ağaz, sağ olun, var olun. Allah sizlərdən razı olsun. Bizlərə belə fürsətlər veribsiniz. Allah sizi daima var eləsin. İmam Hüseyin'e Allah sizleri var etsin. Çok teşekkür ediyoruz. Allah razı olsun. Rabbimiz tüm hacetlerinizi Hazreti Ebelfez ağamızın elle yerine getirsin. Rabbimiz sizler İmam Hüseyin ağamızın şefaatine nail eylesin. Dünyada da yakından ziyaret etmeyi Rabbimiz sizlere nasip eylesin inşallah. Allah sizleri var eylesin. Çok sağ olun, var olun. Ey İmam Hüseyin aşıkları, bugün yine Rabbimize sonsuzlarca kez şükrediyoruz ki Rabbimiz bugün de bizleri Kerbela'ya yönelerek İmam Hüseyin ağamızı ziyaret etmeyi nasip eyledi. Allah'ım Kerbela'nın hürmetine bizlere yakından da Kerbela'yı ziyaret etmeyi nasip eyle. İlahi Kerbela hürmetine bu nimeti elimizden alma, sayısını süresini çoğalt ya Rabbi. İlahi buyurun sesiniz Kerbela'da lebbeyk ya Hüseyin. Esselamu Aleyküm ve Rahmetullah. Ağa inşallah mən də Allah'ın izni ilə bu gecələr istəyirəm xanım Zəhra'dan inşallah xidmətinizə bir balaca bir roza bir də bir mərsiyə xidmətinizə çatırım. Aleyküm selam ve rahmetullah ağa İremci. Buyurun kurbanem buyurun. Allah sizi eləsin inşallah. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Sallallahu aleyhi ya Zara Zara. Esselamu aleyhi ya Zara ya binti Resulillah. Ey nuri çeşmi Fatıma, az kalbim dağladı, az başımızda gözyaşın rızara bağlanayım. Gel bir tavşırın sana, can üstte sözlerimi gerçi müşküldü ayrılık. Elitan gel bağla gözlerimi ki hanım Zehra ile Emirel Müminin aleyhisselam söhbət eləyir. Ey şah-ı cahan ölüm məni can, kalbim dolu kan ölürüm. Elitan sizden hele doymamışam,
kalbim yaralı Alican dözmez hırda uşaklarım her evde ölse anar koyma yere cenazemi Alican Güslü keflim yubanma Məqsəldə baxma Kuş tək sınmış Pəriməli can Nizvi kəbdə əmoğlu can Güslüyləm Kerimə Ali Bəhri qəmə batma Ali Əşqin qana qatma Ali Əynimdəki köynəyimi Lütfeylə çıxartma Ali Alican Axı mənim qaburğalarım sınıb Axı qalmışam dərin divar arasında Axı mənim qəlbimdə mismar yarəsi var Ali, Ali, Ali Ali, Ali Lay lay ey Qəbrə gedən sinə yaralı Analaylar Ay cavanlıqda yönən başı bəlalı Analaylar Ay səsimə Ay ana səs ver Yatma sakit mənə səs ver Səsimə Ay ana səs ver Yatma sakit mənə səs ver Esselamu aleyküm ve rahmetullahi ve berekatühü. Allah razı olsun. Allah var eylesin ki inşallah başka kardeşlerimizin, əzizlərimizin de hakkına girmeyeyim. Onlardan da istifade eləyək. Esselamu aleyki ya Fatimətü Zəhra. Ya binti Resulullah. Allah'a emanet edin. Allah'a emanet ol ağay Remzi, Ehl-i Beyt meddahımız, can meddahımız Remzi ağamız. Allah sizleri var eylesin. Allah sizlere Ehl-i Beyt aleyhisselama komşu eylesin. Ey Ehl-i Beyt'in yas bülbülleri, Allah sizleri İmam-ı Zaman ağamızın yar-ı ensarından eylesin inşallah. Sesinize kurban, İmam Hüseyin aşkınıza kurban, nenemiz Zehra selamun aleyha aşkınıza kurban. Allah sizleri dünya ahirette hoşbaht eylesin. Dünya ahiret ne hacetleriniz varsa Rabbimiz yerine getirsin inşallah. Çok sağ olun, var olun. Her zaman, her gün inşallah can meddahlarımızın hepsini Fütrüs programımızda Zehra TV'de gözleyerek Allah sizleri var eylesin. Çok sağ olun. Selam olsun sana. Ey Allah'ın Resulü'nün kızı Hazreti Fatıma. Selam olsun Hazreti Ali'nin vasisi ve kendinden sonra yerine geçen Resul-i Ekrem'in oğlu Hasan bin Ali aleyhisselama. Selam olsun kanını vererek canını feda eden İmam Hüseyin'e. Selam olsun Allah'a gizli ve açıkta itaat eden İmam Hüseyin'e. Selam olsun Allah'ın toprağını şifa kıldığı İmam Hüseyin'e. Selam olsun kubbesi altında duaların kabul olduğu İmam Hüseyin'e. Selam olsun imamların onun evlatlarından olduğu İmam Hüseyin'e. Selam olsun son peygamberin oğlu olan İmam Hüseyin'e. Selam olsun bütün vasilerin yerine geçecek olan İmam Ali'nin oğlu İmam Hüseyin'e. Buyurun sesiniz Kerbela'da. Ve rahmetullahi ve berekatuhu. Eray kardeş, Allah sana can sağlığı versin. Allah'ın salamı olsun sana, zevvarlar var.
Sənə salam göndərərin hamısına. Allahın salamı olsun Ərəy qardaş. Çox sağ ol bu gözəl dualara görə. Sənin duaların elə bütün insanlara, bütün əli şiyələrinə bəsdir. Esselamu aleyküm və rəhmətullah və bərəkatuh. Rəhman və rəhim olan Allahın adıyla. Ya Allah, öz zamanəmizin imamını göndər bizə. Ya Resulallah, salam olsun sənə. Ya Əbu Abdullah, salam olsun sənin Həsən Mustafa qardaşıva, salam olsun sənin Əli Əsgərvə, salam olsun sənin Əli Əkbərvə, salam olsun 14 Məsumuva, salam olsun 5 kimsəməvə, salam olsun matəm ola, matəmdə yatama, qəbri bilinməyən xanımlar xanımı, xanım Fatma-i Zəhraya, salam olsun Telliyə Zeynəbə, salam olsun bir gündə saçları ağaran Zeynəbə, salam olsun onun səkinəsinə, salam olsun onun rüqəyyasına, salam olsun Bemari Zeynal Abidinə, salam olsun əmməm Əmir əl-Möminin Əli ibn Əli Talıba, salam olsun. Bu gecə din evi viran olacaq, bu gecə naleyi əfqan olacaq. Çok teşekkür ediyoruz Hacı anne. Allah seni var eylesin. Ellerinden öpüyoruz. Allah sana dünya ahiret saadeti versin. Rabbimiz inşallah seni yakından da Kerbela'yı ziyaret etmeyi nasip eylesin. Rabbimiz sana inşallah kıyamette de nenemiz Zehra selamun aleyhanın şefaatini nail eylesin. Sizler başımızın tacısınız. Ellerinizden öpüyoruz. Allah sizleri var eylesin inşallah. Selam olsun son peygamberin oğlu olan İmam Hüseyin'e. Selam olsun bütün vasilerin yerine geçecek olan İmam Ali'nin oğlu İmam Hüseyin'e. Selam olsun Hazreti Fatıma-tü Zehra'nın oğlu olan İmam Hüseyin'e. Selam olsun Hatice-tül Kubra'nın oğlu İmam Hüseyin'e. Selam olsun. Buyurun sesiniz Kerbela'da lebbeyk ya Hüseyin. Salam aleyküm, akşamınız xeyir. Esselamun aleyke ya Ebu Abdullah. Esselamun aleyke ya ibn Resulallah. Esselamun aleyke ya ibn Emir el-Müminin ve ibn Seyyidül Vesin. Esselamun aleyke ya ibn Fatıma-i Zehra-i Seyyidet-i Nisa'l alemin. Esselamun aleyke ya Ebul Fazl Abbas. Esselamun aleyke ya ibn Emir el-Müminin ve ibn Seyyidül Vesin. Esselamun aleyke ya Babel Halayc. Bu günler Fatıma-i Zehra'nın Eyyam-ı Fatıma günlərdir. Xanım Zəhranın şəhadət olan günləri bu münasibətle başda İmam Zamanı olmaqla tüm Mühəmməd ümmətlərinə, əli şiyələrinə başsağlığı verirəm. Ağamız İmam Hüseynə başsağlığı verirəm ki, bu qabırğasısının anası bu dünyadan keçir. Onun gizli qəbri o gün olsun ki, İmam Zaman ağa zuhur eləsin, onun gizli qəbri aşkar olsun, əli şiyələri, Mühəmməd ümmətləri gedib onun qəbrini ziyarət eləsin. Allah da Allah bizi Xanım Zəhranın bu dünyada şəfayətindən, axirətdəki şəfayətindən məhrum eləməsin. İmam Hüseynin Əbul Fəzanın ziyarətini bizə tezliklə qismət eləsin, balalarımla gəlin ziyarət eləyim ağamızın hərəmin. Ya İmam Hüseyin sənə ad verirəm. Qabarğası sınadan anam Zehra'ya, mən balam hadətimdir. Anamın çətin günləridir. Sağ olun, gücünüz xeyrə qalsın. Allah sizlere yardım edesin. İlahi Kerbela hürmetine bu bacımızın, bu ablamızın hastasına şifa ver. Ya Rabbi Hazreti Ali Asker hürmetine ilahi bu duaları geri çevirme. İlahi Hazreti Ali Asker hürmetine bu bacımızın bu duasını kabul eyle, tüm hastalarına şifa ver. İlahi nenemiz Zehra selamullahi aleyhi hürmetine, ey Ebel Fez ağa Babul Hevaişliğin hürmetine, ey Ali Asker ağa Babul Hevaişliğin hürmetine, bu yaşlı gözü yaşlı olan bacımızın duasını kabul eyle. Hastasına şifa ver, hastalarına şifa ver. Ne hacetleri varsa ilahi Hazreti Rüqeyye'nin elinden, nenemiz Zehra selamullahi aleyhanın elinden şifa ver. Bu akan gözyaşlarına ilahi bu akan gözyaşlarını geri çevirme. Bibimiz Zeynep hürmetine kurban olum ilahi. Bu duaları geri çevirme, hastalara şifa ver. Buyurun sesiniz Kerbela'da lebbeyk ya Hüseyin. Assalamu aleykum ve rahmetullah. Ben de her birinizi salamlayıram.
السلام عليكم وعلى أولاد الحسين وعلى أصحاب الحسين وعلى عزادار الحسين. İnşallah mən də istəyirəm İmam Hüseyndən bir qısa mədh edeyim. İsmin dərdə dəva, zikrin xaki şəfa. İsmin dərdə dəva, eşqin zövqi səfa. Şahi Kərbala, canlar sənə fəda. Mevlana ya Hüseyin, Mevlana ya Hüseyin, Mevlana ya Hüseyin, ya Sarallah. Ey kalbin ilhamı, koruyan İslam'ı, dinin sönmez şamı, zikrün eyler hamı. Mevlana ya Hüseyin, Mevlana ya Hüseyin, Mevlana ya Hüseyin, ya Sarallah. Mevlana ya Hüseyin, Mevlana ya Hüseyin, Mevlana ya Hüseyin, ya Sarallah. Her bir yer Kerbela, her bir gün Aşura, hamı ciğer saxlar sənə əza. Mevlana ya Hüseyin, Mevlana ya Hüseyin, Mevlana ya Hüseyin, ya Sarallah. Allah razı olsun. Çok teşekkür ediyoruz. Ağzınıza, yüreğinize, gönlünüze sağlık. Ve hep beraber Kerbela'ya yöneldik. Bu ziyaretimizin sevabını başta İmam-ı Zaman ağamıza ve tüm ölenlerimize hediye ederek Kerbela'ya yöneldik. Ve hep beraber diyoruz ki Esselamu alel Hüseyin ve ala Ali ibn Hüseyin ve ala evladil Hüseyin ve ala ashabil Hüseyin ve ala ensaril Hüseyin ve ala zuvaril Hüseyin. Yarın akşam yine aynı saatte buluşmak üzere. Hepinizi yarın akşam aynı saatte Füturuz programında bekliyoruz. Milyonlarca Ehl-i Beyt dostu adına Kerbela'ya selam olsun. Allah'a emanet olun. Esen kalın. İyi akşamlar. Sizleri çok seviyoruz. Lebbeyk ya Hüseyin, lebbeyk ya Mehdi, lebbeyk ya Mehdi, lebbeyk ya Mehdi.